Hər vaxtınız xeyir, əziz bizim daimi izləyicilərimiz Can Güdəni hər zaman 13:20-də Xəzər televiziyasında izləyən bizim tamaşaçılarımız və ya ekrana yeni qoşulan tamaşaçılar, hər kəsi salamlayıram. Hər zaman söyləyirəm ki, özünüzü qoruyun, sağlamlığınızı qoruyun. Balaca nasazlığınız varsa evdən bayra çıxmayın ki, ətrafdakılar yoluxmasınlar. Bugünləri çox maraqlı mövzu müzakirə edəcəyik. Ruh sağlamlığımızdan danışacağıq, sakinliyimizdən danışacağıq. Stressə qarşı necə davamlı olmalıyıq? Bax, bundan danışacağıq. Məncə, hər kəsə, hər birimizə bu lazımdır. Mütləq bizi izləyin. Studiyamızın qonaqlarını sizə təqdim etmək istəyirəm. Liv Banadaya Hospitalının uzman doktor, psixiatr, doktor Leyla Abdullayeva. Xoş gəlmişsiniz. Çox sağ olun. Və Liv Banadaya Hospitalının klinik psixologu Nigar Novruzlu. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun sizə. Siz necəsiniz? Biz də yaxşıyıq və mən çox əminəm ki, maraqlı söhbətimiz olacaq və yararlı olacaq hər kəs üçün. Ümumiyyətlə, o ruh sağlamlığı deyirik. Bax, yəni, Leyla doktor, gəlin sizdən başlayaq. Ümumiyyətlə, ruh sağlamlığı nədir? Ruh sağlamlığı anlayışı, bu anlayış çox geniş bir məfhumdur, geniş bir anlayışdır. Ümumdünya Səhiyyə Təşkilatı, hansı ki hamımızın sağlamlığından sorumlu, bütün dünya əhalisinin sağlamlığından sorumlu olan Ümumdünya Səhiyyə Təşkilatı belə vurğuluyor ki, sağlamlıq anlayışı yalnızca fiziki xəstəliklərin olması, yəni yalnızca fiziki sağlamlıq olmaq deyil. Fiziki sağlamlığın yanı sıra ruhi sağlamlıq və ümumiyyətlə insanın sosial rifah halı. Yəni, bunların üçü də bir vəhdət təşkil edir. Həm bədən sağlamlığımız, həm ruh sağlamlığımız, həm də sosial olaraq rifahımız bizim ümumi olaraq sağlam olmağımız anlamına gətirir. Ümumiyyətlə, son illərə qədər həm tip, həm ümumiyyətlə sosial həyatımız ruh sağlamlığı ilə fiziki sağlamlığı ayırıb. Yəni, bunlar ayrı-ayrı məhfumlardır, ayrı-ayrı anlayışlardır kimi topluma göstərilib ya da təbliğ edilib, amma əsla belə deyil. Bir insanın ruhi sağlamlığı ilə bədən sağlamlığı mütləq vəhdət təşkil edir. Birində bir əksiklik olduğunda mütləq o birisinə də sirayət edir və mümkün deyil ki, biri çox yaxşı olsun, digərində bir əksiklik olsun. Mütləq bir-birindən vəhdət təşkil edir. Yəni, bunu bir çox, məsələn, xəstəliklərdə də görə bilərik. Məsələn, uzun sürə şəkərli diabet xəstəliyi olan insanın mütləq xroniki depressiyası da onunla yanaşı gedir. Və yaxud da xronik depresiv olan bir xəstənin ürək damar sistemi xəstəlikləri ilərləyən zamanlarda onu müşayiət eləyir və birlikdə davam eləyir. Və yaxud da son dönəmlərdə oturaq həyat tərzinin artması, fiziki hərəkətin azalması, bir çox ruhi sağlamlıqların və yaxud da stresör faktorlərə çox məruz qalma, bir çox ruhi sağlamlıqların, ruhi xəstəliklərin ortaya çıxmasına səbəb olur. Ona görə də burada ən çox istədiyim, yəni tamaşaçılar üçün də önəmli olan məlumatın bu olmasını istəyirəm ki, bu bir vəhdətdir. Bədən sağlamlığı və ruh sağlamlığı, bunlar bir-birindən ayrı anlayışlar deyildir. Və mən də çox razıyam sizinlə. Hətta ruhu sağlam olanın məncə bədəni də fiziki olaraq da sağlam ola bilər. Ümumiyyətlə, Nigar doktor, yəni belə bir sual verim sizə. Ümumiyyətlə, psixoloqa, klinik psixoloq nədir və klinik psixoloq, yəni baxdı, anlaşdı, buna kimlər müraciət etməlidir? Çünki bizdə insanlarda kompleks var. Psixoloq deyəndə ki, müraciət edin, mən heç gözə aid edəm, müraciət edin deyəndə artıq deyirlər ki, nə olub ki bizə, doktor, siz nə demək istəyirsiniz? Yəni, biz çəkinirik, hələ də psixoloq sözündən çəkinirik. İlk öncə oradan başlamaq istəyirəm ki, klinik psixoloq psixologiya təhsilinin üstünə 2 illik mütəxəssisləşmiş insanlara klinik psixoloq deyilir. Yəni, hər psixoloq klinik psixoloq sayılmır və terapiya etmə səlahiyyəti də yoxdur. Klinik psixoloq isə insanların mənfi düşüncə, davranış və belə deyim də, hisslərini fərqli disiplinlər arası incəliyir. Yəni, fərqli aspektlərdən baxır və daha sonra diaqnozu qoyur və diaqnozu uyğun olaraq da bir terapiya tətbiq edir. Təbii ki, burada terapiya şema terapiyası ola bilər, KIPD ola bilər və ya kognitiv behavioral terapiyası ola bilər. Biz onun diaqnoza baxırıq və diaqnozun səviyyəsinə də baxırıq.
Təbii ki, bizə müraciət edən insanlarda ən çox rastlaşdığımız suallardan birisi olur ki, neçə seans gəlməliyəm, neçə seans olmalıdır və ya mən 2-3 seansa nəticə istəyirəm deyə belə bir gözləntiləri olur ki, biz hər zaman deyirik ki, bu 2-3 seansla yəni gözləntiniz deyil, yəni 5-6 seansdan sonra bunun nəticəsini görəcəksiniz. Və daha sonra isə bunu vurğulamaq istəyirəm ki, xəstəliyin səviyyəsinə uyğun olaraq da əgər bizə müraciət edən şəxsin sağlam düşünmə bacarığı artıq aşağıya düşübsə, artıq müstəqil şəkildə qərar verməsi aşağı düşübsə, deyəlim ki, artıq patientin düşünmə səviyyəsi sıfırda deyil, mənfidədirsə, biz artıq onu psixiatra yönləndiririk. Farmakolojik, yəni dərman dəstəyinə ən azından onu düşünmə qabiliyyətini sıfıra gətirdikdən sonra terapiyaya artıq icra etməyə başlayırıq. Yəni, hər hansı bir pozuntusu olmayan, sadəcə depressiyası, gərginliyi olanlar psixoloqa müraciət edir. Yəni, onu bir aydınlıq getirsək. Deməzdim, yəni, nəinki depressiya, bipolar pozğunluğu olanlar, obsesiv kompulsiv pozğunluğu olanlar, təşviş pozuntusu olanlar, hətta ağır deməyəlim də, yəni fərqindəliyi olan şizofrenik və psixotik xəstəliyi olan insanlar da klinik psixoloqa müraciət edə bilərlər. Ya sadəcə depressiya deyil, yəni bu psixopatoloji xəstəlikləri də terapiyasına icra edirlər. Təşəkkür edirəm. Ümumiyyətlə, Leyla doktor, sual çoxdur, amma gəlin elə belə ki, hər kəsə maraqlanır. Məsələn, psixi pozuntu deyirik, psixi pozuntulu patient və ya psixi pozuntulu insan, gərgin insan, həycanlı. Yəni, bu psixi pozuntu nədir ümumiyyətlə? Bu sualdan öncə icazə versəniz, mən Nigar xanımın dediyinə qüvvət olaraq bunu vurgulamaq istəyirəm ki, psixiatrla klinik psixolog bir, belə deyim, biz çiyin-çiyinə çalışan iş yoldaşları. İş dostlarıyıq. Yəni, bizim mütləq işimiz birlikdə olur. Mənim takib etdiyim xəstənin, məsələn, deyəlim ki, dərman müalicəsini mən dəyərləndirirəm, davam elətdirirəm. Yəni, farmakoloji müalicəsini mən dəyərləndirirəm. Psixoterapiyasını mütləq klinik psixoloq aparır. Və yaxud da hər hansı bir durumda, deyəlim ki, klinik psixoloq xəstəni gördü, dəyərləndirdi, bunun dərman müalicəsinə ehtiyacı olduğunu ya da yalnızca psixoterapiyaya çox bəsit dildə söz terapiyası deyirik ya, söz terapiyasına çox uyum sağlaya bilmir xəstə. Ya da Nigar xanımın dediyi kimi yəni gerçəyi, doğrunu dəyərləndirmə qabiliyyəti sıfırın da altına düşüb. Gerçəyi dəyərləndirə bilmir. O zaman biz bir dərmanlarla müdaxilə eləyirik. Dərmanlarla bu xəstəni toparlayırıq. Ondan sonra psixoterapisinə davam eləməyə şərait yaratmış oluruq. Bunu çox bəsit olaraq mən şeyə bənzədirəm. Deyirəm ki, məsələn, qızdırması olan bir diş Yəni, dişin dibində bir iltihab var, ara-ara ağrıyır, ara-ara bizi narahat eləyir, amma günün birində ayılırıq ki, zonkluyur, qızdırma var ya da işte şişib olub çox böyük. O zaman nə eləmək lazımdır? Öncə bu qızdırmanı bir toparlamamız lazımdır. Öncə bu qızdırmanı, ağrını azaldaq, ondan sonra dişin tədavisinə keçilər. Və yaxud da ki, qızdırması olan bir uşağı biz məktəbə git, fəaliyyəti və davam elə, həyat yəni normal günü və davam elə deyə bilmərik. Mütləq onu bir toparlamalıyıq ondan sonra. Tipik olaraq da, yəni bu da onun kimi bir şeydir. Gəlsək sizin sualınıza, psixi pozuntu nədir? Ümumiyyətlə bu sağlam insan və psixi pozuntusu olan insan bunu çox da kəskin bir sərhədlə ayıra bilmirik. Hər bir insanın, yəni hər bir aktiv fiziki və psixi aktiv olan bir insanın da ara-ara yəni ruhsal pozuntusu ola bilər. Arada bir belə deyim, düşə bilər. Ondan sonra yenidən çizgiyə gələ bilər. Nə zaman bu psixiatrik cəhətdən artıq müdaxilə olunacaq səviyyəyə gəlir? Artıq bunun günlük fəaliyyətini əngəlləyirsə, insanlar arası münasibətinə əngəl olursa, akademik bir performansı varsa ona əngəl olursa, iş həyatına əngəl olursa və genəldə xəstəliklərdə, məsələn, bunu yenə də bizim xəstəliyi təsnifat edən mərkəzlərin dəyərləndirilməsinə görə, məsələn, depressiya xəstəliyində bu 2 həftə və ondan uzun sürürsə. Deyelim ki, hər hansı bir hadisədən, hər hansı bir itkidən, kayıbdan bir insan ağlayır, çox yəni durumu çox pisdir, həyatdan qopub, işə getmək istəmir, fəaliyyətinə davam etmək istəmir, biz ona həmən dərman başlayaq, bu doğru bir şey deyil. Çünki
bir kayıp varsa, bir itki varsa, bir insan övladının ona reaksiyası məhz elə belə olmalıdır. Biraz çökməlidir, ondan sonra toparlayıb həyatına devam eləməlidir. Ya da çox ağır bir stresör faktorla qarşı-qarşıya qalırsa, məsələn zəlzələ, məsələn çox ağır bir terror hadisəsi ilə məruz qalıbsa, burada təbii ki onun reaksiyası, hani stresör faktora necə ağır olursa, yine de reaksiya belə olur. Bizim için önemli olan bunun sürəsidir. Sürə uzadıqca xronik xəstəliyə çevrilmə riski daha da artır. Aydındır, teşekkür ederim. Ümumiyyətlə, indi sizə də gələn pasiyentlər və ya ilkin olaraq sizə, yəni siz psixoterapiya aparmaq qərarına gəlirsiniz. Ümumiyyətlə, psixoterapiya nədir, necə aparılır, yəni bəzən onu yanlış da biz anlaya bilərik. Bir buna aydınlıq gətirək. Psixoterapiya ümumiyyətlə insanların həyatı keyfiyyətini aşağı salan davranışlarının təməlini dəyişdirən bir terapiyadır. Yəni bu şəkildə deyək ki, insanın davranışı necə yaranır? İnsanın davranışlarının yaranma səbəbi mənfi hisslərdir. O mənfi hisslər bizim daha sonra mənfi düşüncələrimizi yaradır. Daha sonra mənfi düşüncələrin nəticəsində biz o mənfi davranışları icra edirik. Biz psixoterapiya ilə bu mənfi davranışların və ya mənfi reaksiyaların altında yatan ilk öncə düşüncələri aşkarlayırıq. Daha sonra isə bu düşüncələri yaşadığı an, yaşadığı hissləri biz aşkarlayırıq. Yəni terapiyada biz düzdür, bəzi təsvir olsun ki, bu sosial şəbəkədə, internetdə yazılan bəzi məlumatlar olur psixologiya ilə və ya psixoloji məlumatlarla bağlı ki, insanlar gəlir, artıq öz-özünə diaqnoz qoyur ki, məndə panik atak var, məndə depresiya var falan. Mən məsələn bu yerdə hər zaman bravo deyib, hə, düzgün diaqnoz qoymuşsan deyib bu şəkildə terapiyanı davam etdirmirik. Orada yəni diaqnoz deyil orada odaqlandığımız, deyirik ki, sənin həyatı keyfiyyətini aşağı salan nədirsə, onu biz təməl alacaq. Yəni bizim burada təməl hədəfimiz sənin diaqnozun budur, tamam və bunun üzərində terapiya deyil. Sadəcə insanı narahat edən simptomları üzərində çalışırıq və bunlar da təbii ki, o simptomlara uyğun bir terapiya növlərini xəstə ilə, daha doğrusu pasientlə qarşılıqlı olaraq seçirik və psixoterapiyadan da qabaq çox-çox önəmli psixo eğitim veririk, psixo təlim veririk biz ki, yəni terapiyamız necə olacaq, hal-hazırda biz nə edəcəyik və zaman-zaman sizdə hansı yan təsirlər ola bilər. Çünki mən hər zaman deyirəm ki, psixoterapiya bir böyüməkdir, bir inkişaf etməkdir. Hətta mən hər zaman deyirəm ki, psixoterapiya insanların özlərinə edə biləcəyi ən böyük mənəvi investisiyadır ki, hansı ki bunun effektliyi ömür boyu davam edir. Hətta deyərdim ki, müəyyən müddətdən sonra əgər xəstə, yəni patient, yəni problem çözmə bacarıqlarını yetəri qədər inkişaf elətdirir, müəyyən müddətdən sonra onun heç klinik psixoloqa da ehtiyacı olmur. Artıq yəni travmatik hadisə ilə, mənfi hadisələrlə qarşılaşanda onunla necə mücadilə aparacağını məhz psixoterapiyada öyrənmiş olurlar. Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, studiyamızın qonaqları Livbanada Hospitalının psixiatr uzman doktor Leyla Abdullayeva və klinik psixoloqu doktor Nigar Novruzludur və bir məlumatı da qeyd edim. Məncə sizə yararlıdır ki, hər iki mütəxəssisimizin ilkin müayinəsi ödənişsizdir. Ona görə mütləq müraciət edə bilərsiniz. Ümumiyyətlə bir məqamı da gəlməliksinizdən də alacağım fikirlər. Yəni mən pasientlərlə çalışanda və görürəm ki, insanlar çox həyəcanlıdır. Yəni ki, həqiqətən o qədər həyəcan, təşviş içindədirlər. Öz xəstəliklərini danışanda belə çox həyəcanlanırlar. Çox. Yəni ümumiyyətlə bu həyəcan, təşviş artıq psixoloqa getməlidir, yoxsa psixiatra? Gəlin sizdən başlayaq. Deməli, yəni bizim yəni inkişaf etməkdə olan ölkədə yaşayırıqsa, mütləq dünya təcrübəsindən də bəhrələnməmiz lazımdır və onu özümüzə baz almamız lazımdır. Bütün dünya təcrübəsi üzərinə hər hansı psikiatrik pozuntusu olan bir pasiyent və yaxud da bir fərd, bir şəxs bunun tibbi yoxsa yəni altında yatan tibbi hər hansı bir səbəbinin olub olmadığını araşdırmaq üçün ailə həkiminə başvurur dünya ölkələrində. Bizdə çox ailə həkimi anlayışı oturmadığı üçün bizdə ümumi terapevt ya da işte daxiliyyə uzmanı dəyərləndirir və ilk dəyərləndirməni o edir. Məsələn, çox bəsit bir örnək verəcəm. Hipertiroidi dediyimiz, hansı ki tiroid vəzin, qalxana bənzər vəzin fəaliyyətinin artması ilə, patoloji artmasından
kaynaklanan bəzən xəstələrdə nə olur? Qəlb atışı artır, ürək çarpıntıları artır, ürək tez-tez döyünür, sıx-sıx tərləyir, sıx-sıx idrara gedir, göz bərəlmələri olur, sürekli təşviş içində olur. Məsələn, bunun altında yatan orqanik bir səbəbin olub-olmadığını araşdırması gərəkən insan həkimdir. Bunu öncə həkim dəyərləndirir. Bunun həqiqətən tibbi bir xəstəlikdir. Yoxsa altında yatan hər hansı tibbi bir problem yoxdur. Ruhi bir problem varsa, o zaman artıq dəyərləndirmə bunun üzərinə gedir. Psikiyatriyə mi yönləndirməlidir, klinik psixoloqa mı yönləndirməlidir? Psikiyatri, bəzən xəstəliklər o qədər patoloji səviyyədə, yəni ağır dərəcədə olur ki, bunun mütləq dərman müalicəsindən müdaxilə etməmizdə fayda var. Yəni dərman müalicəsi olmasa, bunu toparlamaq, yəni bunu belə deyim də cilovlamaq bu xəstəliyə çox da uyğun olmur. Ona görə də dərman müalicəsindən sonra xəstəyi psixoterapiyaya yönləndiririk və az öncə Nigar xanımın da sözünə qüvvət, psixoterapiyanın zaten məqsədi odur ki, bir insan, bir fərd özünü stressor faktorlardan ya da həyatda hər hansı bir onun həyatına əngəl olacaq faktorlardan qorumaq üçün özü-özünün psixoterapevtinə çevrilsin, özü-özünün psixoloğuna çevrilsin və psixoloqdan bağımsız hala gəlsin, yəni azad hala, asılı olmayan hala gəlsin və həyatını o yöndə davam etdirsin. Nigar xanım, sizin bu haqda əlavə eləməyiniz istəyirsiniz? Mən bu sualı artıq klinik psixoloq olar, yəni bu aspektindən cavablandırmaq istəyirəm ki, əgər belə bir xəstə müraciət edirsə, təbii ki, yəni klinik psixoloq onun ilk növbədə bu təşvişə səbəb olacaq belə deyim, düşüncələri aşkar eləməyə çalışır. Yəni, daha sonra onun qorxularını müəyyənləşdirməyə çalışır və bunun üzərində çalışmağa davam edirlər. Terapiya bu yöndə davam edir. Nə zaman psixiatra yönləndirilir, artıq bu təşviş ciddi bir şəkildə kontrol edilə bilmirsə, artıq pasiyentlə artıq iki cümlə qura biləcək səviyyədə olmadıqda, artıq psixiatra yönləndirib təşvişi müəyyən qədər kontrola alındıqdan sonra psixoterapiyanı davam etdiririk. Aydındır, təşəkkür edirəm. Belə bir məsəl üçün olur da, pasiyenta deyirsən ki, yenidirəm, o qədər həycanlı olanda və onun fonunda gözdə problem olanda artıq mən yönləndirə bilərəm ki, siz psixoloq və ya psixiatrın bir konsultasiyasını alın. Amma insanlar bəzən bilirsiniz necə olur? Məsələn, psixoloq deyirsən, yox, psixiatr deyirsən, deyir ki, mən tanış nevropatologum yoxdur. Yəni, nevroloqa daha qorxmurlar, utanmırlar getmək, nəinki psixiatr demək. Ümumiyyətlə, biz istəyirik, bilək ki, nevroloq, psixiatr nə aralarında fərq var və kimlər hara müraciət etməlidir? Bu yalnızca, yəni, belə deyim də, bizim başımızın bəlası deyil cəmiyyət olaraq. Bu, bütün dünya üzərində bir psixiatr xəstəliklərə qarşı damğalanma, stigmatizasiya ya da ayrı seçkilik var. Çünki mən həmişə onu deyirəm ki, ağıl sağlığı, ruhumuz, ağlımız o qədər dəyərli, o qədər önəmli bir şeydir ki, insanlar bunu itirməkdən çox qorxurlar. Və yaxud da ki, bununla sınağa çəkilməkdən, bununla, belə deyim, bunun təhlükə qarşısında qalmasından çox qorxurlar. Və dolayısıyla ilə də psikiatrik, yəni psikiatrist ruh doktoru olduğu üçün, əsəb doktoru olduğu üçün dolayısıyla da onunla damğalanmaqdan çox qorxurlar. Oysa ruh ilə bağlı olan bütün xəstəliklər psikiatr xəstəliklərdir. Yəni bunun nevropatoloqla ya da nevroloqla hər hansı bir əlaqəsi yoxdur. Belə ki, məsələn, nevrologiya elmi nə ilə məşğul olur? Epilepsiya, multipl skleroz dediyimiz dağınıq skleroz, insultlarla, infarkt, inmələrlə, ondan sonra, yəni bu tərz xəstəliklərlə məşğul olur. Amma psikiatriya elmi isə, psixologiya elmi isə panikata dediyimiz xəstəliklər, təşviş həyəcan pozuntusu, fobiyalar, obsesiv kompulsiv bozukluqlar, depresiya, şizofreniya və digər psixotik pozuntularla. Tamam, yəni bunu bilirik ki, hələ 17-ci, 18-ci əsrdən bu ruh-əsəb sistemi hamısı vəhdət təşkil edən sonradan nevrologiya və psixiatriya elmi olaraq ayrılan elmlərdir. Amma sadəcə sizin də vurguladığınız kimi bu utanç hissi, stigmatizasiya, məni damğalayarlar, deyərlər ki, dəlidir. Dəli həkiminə getdi. Bəli, bəli. Bu, maalesef ki, bu xəstələrin yanlış yola
nevropatologa müraciət etməsinə səbəb olur və bunu da vurğulamaq istəyirəm ki, bu çox da hər zaman yaxşı sonuçlanmır. Çünki psixiyatrik xəstəliklərdə yalnızca dərman müalicəsini elədik, bitdi. Xəstəliyi yatışdırdıq, sakitləşdirdik, amma onun içini araşdırmaq, söhbət etmək, şikayətlərin nədən qaynaqlandığını araşdırmaq nə yazık ki bu nevropatoloqlar tərəfindən yarımçıq qalır və yalnızca dərman vasitəsi ilə belə deyim də şikayətlər susturulur, bastırılır, araşdırılmır, açıqlanmır və xəstələr uzun illər boyunca xronik dərman istifadəçisinə çevrilir. Aydın da, biz bu elə dərmanlardır, düzdür, bu antidepresantlar. Bəzən kimsə deyir ki, mən bu antidepresantı içmişəm, rəfiqəmə də tövsiyə edirəm, ya rəfiqəm mənə tövsiyə edirəm. Ümumiyyətlə, antidepresantı psixiatr yazmalıdır Mütlə. Və onu qısa kəsmək, bir qısa olaraq bu haqda danışardır. Antidepresant, öncə onu deyim ki, qorxulacaq bir dərman deyil. Yəni, asıllıq yapan, bağımlılıq yapan dərmanlar deyirlər. Amma bu çox önəmli bir şeydir ki, nöqtə atışı, yerində istifadə olunması gərəkən bir dərmandır. Məsələn, bir endokrinoloq necə hər gələn şəkərli diabetə eyni cür insulin təyin etmirsə, və yaxud da ki, bir ürək həkimi hər gələn ürək xəstəsinə eyni cür ürək dərmanı, preparatı, təzyiq salan dərman təyin etmirsə, bu demək deyil ki, hər təşviş həyəcan pozuntusunun dərmanı elə bir cür antidepresandır. Biz onu artıq xəstəni dinləyərək, bir də bizim müayinələrimiz ən azından bir 40-50 dəqiqə sürür. Yəni onu dinləyərək, çünki bizim əlimizdə hər hansı bir belə deyim də laboratuvar bulğular yoxdur və yaxud da ki bir görüntüləmə yoxdur. Bizim əlimizdəki silah yalnız və yalnız sözdür. Xəstə danışaraq özünü izah edir və biz də dinləyərək yalnızca xəstəni anlamağa çalışırıq. Hər bir xəstəliyin spesifik olaraq özünə yönəlik antidepresanı vardır, dərmanları vardır və kesinlikle bunu söyləmək istəyirəm ki, bağımlılık yapan dərmanlar deyildir. Sadəcə vaxtında, zamanında tədricən artırılıb, tədricən azaltılan dərmanlardır. Təşəkkür edirəm. Nigar xanım, sizə məsəl üçün bax müraciət edirlər. Yəni sizə bu özlərinə görə müraciət yoxsa məsəl ailə problemləri, yəni bununla da mı məşğul olursunuz siz? Bax bilmək istəyirəm. Adətən özlərinə görə müraciət edirlər. Yəni özlərində bəlli bir problemlər olur. Təbii ki, bəzi hallarda elə olur ki, görürük ki, əslində problem məsəl onda deyil. Ailənin başqa üzvündə olur. O zaman bacardığımız qədər ailənin digər üzvü ilə də məşğul olmağa çalışırıq. Yəni onu da bir terapiyaya cəlb eləməyə çalışırıq. Ya bu olmadığı halda təbii ki nə etməyə başlayırıq? Artıq bizə müraciət edən şəxsin artıq dünyaya baxış açısını, dərk etməsini, düşüncəsini fərqli bir şəkildə formalaşdırmağa çalışırıq ki, daha rahat bir şəkildə həyatını davam etdirsin və maksimum dərəcədə həyati keyfiyyəti aşağı düşməsin. O ki qaldı yəni ailəvi məsələlərə də təbii ki, yəni baxırıq, yəni müraciət edənlər olur. Yəni boşanmaq istəyənlər və ya boşanma sürecində olanlar və ya boşanmaq istəməyənlər də yəni müraciət edir. Yəni bu problemləri də maksimum dərəcədə həll etməyə çalışırıq. Yəni terapiyaya da cəlb edirik. Amma məsəl üçün kimdəsə həyecan var, yəni ki, gərginlik var, təşviş var və sizə müraciət edirlər. Seans həftədə neçə dəfə aparılır və nə qədər müddət davam edir? Biz hər zaman seansın həftədə bir dəfə olmasına məsləhət görürük və daha yaxşı olar ki, yəni bu həftədə bir dəfə olsun və maksimum 10 gündən bir olması məqsədə uyğundur. Əgər ki, bizə müraciət edən şəxsin, pasientin həyat şərtləri, iş rejimi və ya ailə şərtləri uyğun deyilsə 2 həftədən bir. Amma belə bir xəbər də verim ki, yəni bizim belə pasientlərə o belə deyim xoş xəbərimiz də var ki, bizim xəstəxanada onlayn görüşmə deyə bir fürs, yəni şansımlar da var. Yəni xəstəxanaya gəlmədən, yəni vaxtını yolda itirmədən onlayn görüşməni də həftədə bir dəfə edə bilərlər. Və neçə müddət davam edir? Yəni 1 saat olur, 50 dəqiqə davam edir. 50 dəqiqə davam edir görüşməmiz. Və neçə seansa, məsəl üçün dinamikanı artıq pasientlər ortalama deyirəm, əlbəttə ki, fərdi də hər bir pasient. Yəni belə deyim ki, minimum 6-7 seansdan sonra. Çünki ilk 2-3 seansda biz yəni bizə müraciət edən pasienti tanımağa çalışırıq. Yəni onun anamnezini, da yəni xəstəliyin hardan gəldiyini, ailədənmi gəlir, ya lazım gələrsə onun atasının
anasının hansı şərtlər altında evləndiyini və ya hamiləlikdə istənilən uşaq mı olub, yoxsa planlaşdırılmadan kənar uşaq mı olubdur. Yəni bu kimi detaylara getdiyimiz üçün, yəni bunlara görə biz minimum 6 seans deyirik. Yəni ki, minimum olaraq minimal 6 seansdan başlayır. Daha sonra dəyişiklikləri artıq özlərində hiss etməyə başlayırlar. Hə, təbii ki, zaman-zaman bayaq dediyim kimi psixoterapiya bir böyümədir. Böyümə də yəni nəticə itibarilə sancılı bir sürəcdir. Bəzən elə olur ki, Leyla xanım da mənə qatılar ki, bəzi xəstələr bizim yanımızdan çıxanda deyirlər ki, çox özümüz rahatlamış kimi istəyir, amma bəzən tam tərsi çox yorulmuş kimi də çıxa bilirlər bizim yanımızdan. Çünki bəzən o qasnaq bağlamış yaranı bəzən biz yenidən aça bilirik. Siz o uşaqlığa gedirsiniz də mən bilən. Yəni təbii ki, nəinki uşaqlığa, ana bətindəki vəziyyətinə belə gedirik biz. Aydındır. Burada mən bir əlavə eləmək istəyirəm izninizlə. Psixoterapiyalar sırasında, yəni burada bunu da vurğulamaq istəyirəm ki, həm psixoloq, həm psixiatr psixoterapiya ilə məşğul ola bilir. Sadəcə bunun təhsilini alıbsa. Və bizim elmimizdə də, psixoterapiyalarda da belə bir şey var ki, bu xidməti verən insanın özünün mütləq psixoterapiyadan keçməsi lazımdır. Sən özün psixoterapiyadan keçməmişsənsə, sən qarşındakı insanın, çox bəsit bir şey deyəcəm, həyat yoldaşı ilə savaşını bir qadın gözündənmi, bir kişi gözündənmi dəyərləndirməyi sən özün psixoterapiyadan keçərək öyrənirsən. Çünki psixoterapiyalar sırasında həm psixiatrist, həm psixoloq bir robotdur. Nə qadındır, nə kişidir, nə anadır, nə bacıdır, nə müəllimdir, nə hakimdir. Məsələn, mən son dönəmlərdə yaxın zamanda Azərbaycanda fəaliyyətə başlamışam. Xüsusilə də Azərbaycana dönəndən sonra bunu görürəm. Doktor, çox üzr istəyirəm. Çox üzr istəyirəm. Yəni, mənim haqqımda pis fikirləşməyin. Çox üzr istəyirəm, mən bu sözü dilə gətirəcəm. Ya da bunu dilə gətirmək istəmirəm. Amma məcburam, burada heç kimsə sizi tənqid etməyəcək. Burada heç kimsə sizi yargılamayacaq ifadəsi var. Yəni, bizim işimizin adı kimisə tənqid etmək ya da kiməsə məsləhət vermək, kiməsə ağıl vermək, kiməsə yol göstərmək deyildir. Hər zaman da bunu deyirəm. Sizə yol göstərən ya da sizə öz həyat təcrübəsini bölüşən insan, öz həyat təcrübəsindən yola çıxaraq sənə yol göstərən insan professional insan deyildir, professional mütəxəssis deyilir. Çünki hər insanın özünün həyat yolu vardır və o yolda sən özün-özünə çarə tapıb o yolda ilərləyəcəksən. Yəni, özət olaraq, xülasə olaraq da biz açarı pasiyentin əlinə vermirik. Hansı açarı seçəcəyinə dair yol göstəririk. Həqiqətən, bax, sizinlə söhbət edirəm və fikirləşirəm ki, yəni doğrudan da həmişə tərəddüdlər olur ki, yaxşı mütəxəssis olsun, görəsən kimdir, yəni ki, bəlkə gedəcəm, səhv bir şeylər olar, daha da pisdir. Amma mən, indi siz danışırsınız, yəni mən səmimi deyirəm ki, mən sevinirəm ki, artıq bizim ölkəmizdə də yaxşı bizim mütəxəssislərimiz var, bunu belə A-dan Z-yə yaxşı bilən mütəxəssislər var və insanlar əminliklə, yəni ki, biz müraciət edə bilərik, yəni ki, bu həmişə İstənilən sahədə bizdə belə əvvəllər daha çatışmamazlıq olub. Çox sevinirəm ki, artıq siz də təhsilinizi alıb vətənə dönmüşsünüz. Siz bayaq stigma dediniz, damğalanma. O nədir elə? Damğalanma çox, yəni yalnızca psixiatrik xəstəliklərdə deyil. Ümumiyyətlə, məndən olmayan, bizdən olmayan hər hansı bir düşüncəyə damğalanma deyilir. Yəni, əslində daha öncədən bu söz nəhardan yaranıb, daha öncədən bu dəli dediyimiz hansı ki ruh sağlığı və yaxud da bəlkə əqli zəka geriliyi olan insanları eskidən Avropa ölkələrində 16-cı, 17-ci əsr ölkələrində həqiqətən də bir damğa, yəni necə heyvanlara damğa vururdularsa, yəni bu əqli geridir. O sözdən başlanğıcını alıb və stigmatizasiya. Burada həm biz, yəni biz dediyim, yəni psixiatrik xəstə həm damğalanır, həm də sonradan özü-özünü damğalayır. Yəni məsələn, o bipolardır. O duyğularını çox idarə eləyə bilmir ya da o depressivdir. İşi normal, doğru, düzgün idarə eləyə bilmir və get-gedə o insan həyatdan təcrid olur, özü-özünü damğalamağa başlayır hansı ki. Onsuz da insanlar mənim haqqımda pis düşünürlər də, həkimə müraciət etsəm nə olacaq, etməsəm nə olacaq, ya da ki, müalicə alsam nə olacaq, almasam nə olacaq. Və hər şeydən də çox burada nədən qorxurlar? Öz
məlumatlarının gizliliyinin yayılmasından. Yenə də bu məni çox narahat edən bir şeydir ki, hər bir xəstə, həmən-həmən hər bir xəstə, hər bir pasiyent otaqdan çıxanda deyir ki, doktor, bu məlumat burada qalacaq, eləmi? Təbii ki, burada qalacaq. Yəni, hər zaman onu deyirəm, siz çıxdınız, dəftər kapandı, başqa bir xəstənin vərəqi, səhifəsi açılır. Bu, burada qalır. Yəni, hər hansı bir xəstənin məlumatını, xüsusilə də kommersiya məqsədi ilə ortaya çıxartmaq, ifşa etmək, danışdırmaq, bu yəni etik ihlaldir, etik qaydalara çox zidd olan bir şeydir. Nə zaman xəstənin məlumatları yayıla bilər, özünün icazəsi alınaraq, təhsil məqsədi ilə. Bəli. Yəni, bu xəstənin məlumatlarını həqiqətən də məlumatlamaq üçün yenə də tibb işçiləri arasında, deyəlim ki, 10 həkim, 15 həkim toplandı, bu xəstənin faydasına bu məlumatlar paylaşılır, yeni-yeni məlumatlar alınaraq xəstənin müalicəsi üçün yeni bir addım atmaq üçün, yeni bir mərhələyə keçmək üçün yalnızca o halda paylaşıla bilər. Bəs, Nigarxan, siz bu damğalanma o problemi ilə və mən çox təəssüf edirəm, siz həqiqətən düz deyirsiniz, yəni bu problem bizdə var, yəni ki, sosial verilişlərdə görürsən, o xəstədir, o dərmanla yaşayır, yəni artıq o belə bir damğa vurulur və bu problem var, artıq ona belə bir söz təcrid etmək istəyirlər. Yəni bu pasiyentlər sizə müraciət edirsə, bax, burada yanaşmanız necədir? Burada yanaşmamız belə olur ki, ilk başda yəni bizə gələndə biz onlara mini bir təlim keçirik. Yəni bunun o yaşadığı hissin onda bir xarakterin olmadığını ona öyrətməyə başlayırıq və onda olan simptomların xəstəlikdən qaynaqlandığını ona türklər demiş aşılamağa çalışırıq. Və bu, təbii ki, bu yəni, dildə belə asan olur, amma bunu icra edəndə yəni, 2-3 seans gedir. Çünki düşünsənizə, yəni, indiyə nə qədər mən özümü belə tanımışam, xarakterim belədir deyən, demiş bir insanı, biz aynədən çıxardırıq, önünə qoyuruq ki, sənin xəstəlin belədir, bu sənin xarakterin deyil deyə bir tanımlayırıq. Daha sonra isə bunu normallaşdırmağa başlayırıq onun gözündə. Yəni, ümumiləşdirməyə çalışırıq ki, sən tək deyilsən, sənin kimiləri var, sənin kimilər bizə müraciət eləyir. Zaman-zaman biz də bunu yaşaya bilirik, zaman-zaman bizim də ailəmizdə bunlar yaşanıla bilir və s. və s. və s. Yəni, təbii ki, daha çox... Yəni, Leyla xanımın dediyi kimi, mənə də müraciət eləyənlər olur ki, yəni, sizə danışdıqlarım sizdə mi qalacaq sualları olur və mən bu sualların olmaması üçün hər zaman pasiyentdən şikayətlərini mən bir vərəqə yazanda həmişə ondan icazə alıram. Sizin mənə deyəcəyiniz şikayətləri mən bir kağıza yazacağım. Sizin üçün problemdirmi? Yox deyirsə mən ona qeyd edirəm. Yox, yox, mənim üçün problemdir. Birdən o kağız xəstəxanada başqa birisi görər, nə olur, nə edərsə. Ki bunun olma ehtimalı da azdır. Mən hər zaman bu dosyaları ayrı bir kənar yerdə saxlayıram ki, məndən başqa heç kimsə onu görmür. Yəni bu şəkildə onların güvənini qazanmağa çalışıram və müəyyən müddətdən sonra həqiqətən də əsasən də ailə problemi yaşayan insanlar, yəni yoldaşı ilə yaşayan problem, yəni problem yaşayan insanlar gələndə artıq istər-istəməz danışanda hiss eləyirlər ki, yəni mənimlə paylaşılan şeyləri mən başqa onun yoldaşı ilə paylaşmıram və avtomatik olaraq onda bir rahatlama olur və damğalamanın artıq olmadığına da inanmağa başlayır, yəni bu şəkildə. Amma həqiqətən, məsəl üçün, mütəxəssisə elə psixoloq ya psixiatra müraciət etməməyin bir səbəbi görən olar, tanışlar nə deyərlər, evdə nə deyərlər, anonimlik qorunacaqdır. Bu haqda deyin. Amma belə bir haşiyə çıxmaq istəyirəm ki, psixiatra müraciət edənlərlə, psixoloqa müraciət edənlərin arasında bir incə çizgi var ki, bizə müraciət edən insanlar onsuz da bəlirli bir şeylərə aşıb bizə gəlirlər. Yəni, bir onsuz da bəlli bir təşəbbüsdə təşəbbüs edirlər, yəni bir cəsarət addımına atırlar. Amma psixiatriya şöbəsi elədir ki, bəzi hallarda Leyla xanım da qatılar ki, yəni ora yönləndirilir. Amma bizə çox da yönləndirilmə özləri olmur. Gəlir. Çox vaxt öz istəkləri ilə gəlir. Tövsiyə oluna bilər qıraqdan, amma məcburi deyil. Məcburi deyil. Bizdə daha çox yəni öz istəkləri üzərinə gəlirlər. Yəni ona görə çox da şey olmur. Yəni düşünmürlər ki, yəni mən damğalanaram, yəni məni görən olar. Yəni dediyim kimi, yəni artıq pandemiya dövründən sonra bizə qalan böyük bir miras onlayn görüşmələr, onlayn terapiyalar da olduğu üçün artıq o qorxular müəyyən qədərinə aşılıbdır yəni.
Çok maraqlı söhbətlər var. Suallarım çoxdur həqiqətən də. Belə bir mən bir misra var həmişə beynimdədir mənim. Deyir ki, belə təlimsiz fil bütün kəndi dağıda bilərsə, Hindistandan deyimdir. Amma təlim keçmiş, özünü məşq etdirmiş fil isə insanları əyləndirə bilər. Deyir, bizim beynimiz, bizim ruhumuz da elədir. Biz beynimizi təlim etdirməliyik, məşq elətdirməliyik ki, özümüz özümüzün sağlığına gedək də. Bax, bu sağlıqları da siz, belə deyək də, insanlara yardımcı olursunuz. Siz farmakoloji terapiya ilə və psixoterapiya və siz isə apardığınız Psixoterapiya ilə. Və bu vəhdətin birliyində, ümumiyyətlə, insanların o sağlığına qovuşma belə deyək, göstəricilərimiz necədir, onu bilmək istəyirəm. Başlayaq sizdən. Mən əgər icazə verərsinizsə, bir, yəni, öncə bir, necə deyim, daha rahat olsun anlamaq çox, sosial fobiya deyə dediyimiz bir xəstəlik var. Hansı ki, bu əslində toplumda bunun utancaq, başı aşağı ya da çox sakit kimi bilirik. Amma bu çox ileri səviyyədə olanda, çox patoloji səviyyədə olanda artıq pasientin bütün həyat fəaliyyətini pozur. İş həyatını, dostlar arası münasibətlərini pozur. Bir gün belə bir şey oldu, pasientlə görüşdük, ayağa qalxında dedi ki, doktor, doktorlarda da olurmu belə şey? Dedim, o nələr olur, nələr olur, doğum sonrası depresyon, depresyonlar, yəni biz də insanıq. O demək deyil ki, biz bu təlimdən keçmişik ya da mən psixiatri doktoruyam deyənə mənim heç psixiatrik sorunum yoxdur. Mən də deyəlim ki, çox bəsit bir şey deyəcəm, mən də sunumlar öncəsində həyəcanlanıram, ürəyim döyünür, məsələn, işte üzüm qızarır. Yəni, bu da insanlıq halıdır. Və yaxud da ki, bir endokrinoloqun şəkərli diabet xəstəsi olmadığına kim qaranti verə bilər ki, və yaxud da bir kardioloqun ürək xəstəsi olmadığına heç kim qaranti verə bilməz, yəni heç kim onu ondan sığortalamır. Onun kimi də bizim də, yəni biz də insanıq, bizim də xəstəliklər qarşısında, psixoloji vəziyyətlər, stres faktorları qarşısında göstərdiyimiz reaksiya olur. Mən ölkəmi dəyişdirdim, gəldim bura, çox ağır bir yas sürəcindən keçdim. Yəni bunu öz hocalarımdan dəstək aldım. Amma siz öz vətənimizə qayıtmalısınız. Haqlısınız. 9 ildən sonra gəlmək biraz yordu məni. Yəni bunu etiraf etməyimin məqsədi odur ki, biz də insanıq, bizim də hisslərimiz var və biz də bu sürəcdən keçirik. Bu demək deyil ki, mən zəifəm, gücsüzəm. Zamanında, məsələn, o deyilən söz mənə tikan kimi batırdı, deyelim ki, ilk birinci ayda, amma indi çox rahat, doğrudur, haqlısınız, orada təhsilimi aldım, döndüm, vətənimdə fəaliyyət göstərib, yəni öz insanıma fayda göstərmək üçün. Amma, məsələn, o zaman sağlıqlı düşünmürdüm, deyirdim, xeyr, ora mənə rahatdırsa, mən orada yaşamaq istəyirəm. Yəni, bunu anlatmaqda məqsədim nədir? Hamının başına gələ bilər, hamı keçə bilər bu sürəcdən. Hamı, yəni insanıqsa, sosial varlıqıqsa, mütləq xəstəliklərlə qarşı-qarşıya qalırıq və bunun içində dəstək almaqdan, məsələn, bunu bəsit, çox açıq-açıq dedim, mən də öz hocamla dəstək aldım. Aradım, bir hocamla danışdım və ondan dəstək aldım. Bundan çəkinmədim, utanmadım hər hansı bir dərman müalicəsi istifadə etməkdən. Yenə də dediyim ki, bir endokrinoloq necə şəkərli diabet xəstəsi ola bilərsə, tiroid xəstəsi ola bilərsə, psixiatrda elə psixiatrik xəstəlik bir sürəcdən keçə bilər, sağlığına qovuşub yenidən həyatın olduğu yerdən davam edə bilər. Aydındır, təşəkkür edirəm. Yəni, sizin də əlavə etmək istədiyiniz var o mövzu barəsində. Mənim əlavə etmək istədiyim mövzu odur ki, hər zaman buradan insanlara səslənirəm ki, hər zaman müraciət eləyəndə mütəxəssislərə müraciət etsinlər və mütəxəssislərə müraciət etdikdən sonra onlarda qısa bir müddət dəyişikliyi, yəni, belə deyim, çox sevmədiyim bir misalı verəcəm, amma həqiqətən də bizim əlimizdə bir sihirli çubuğun olduqlarına inanırlar, amma bizim əlimizdə belə bir şey yoxdur. Amma siz bir an öncə göstəricini dediniz, amma bəzən elə olub ki, mən 7-6 seans dedim, amma yəni 3-4 seans sonra belə özünə gələn, gözünə işıq gələn, hətta bəzi yerlərdə mən artıq terapiya zamanını sual verəndə fərqli bir baxış bucağından artıq özü dəyərləndirməyə başlamağı öyrənən pasientlər də olur. Yəni, heç bir şey bu həyatda mümkünsüz deyil. Yetər ki, insanlar hər şeyi istəsinlər. İstədikləri zaman daha tez sağlıqlarına qovuşa bilirlər. Son qısa sizin də sözünüzü alaq.
müraciət edinirsiniz? Təbii ki, hani ruh sağlığı, yine de ruh sağlığı bədən sağlığımız ilə vəhdətdir. Yəni bunu göz ardı eləməyək. Ruh sağlığı sağlam olan insanlar sağlıqlı övladlar dünyaya gətirirlər və sağlıqlı cəmiyyəti formalaşdırırlar. Çox təşəkkür edirəm. Studiyamıza gəldiniz. İlk görüşümüz idi. Maraqlı oldu. Yenə gözləyirəm sizi. Bizim studiyamızda əminəm ki, tamaşaçılar da gözləyəcəklər. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, studiyamızın qonağı Liv Banadev Hospitalının psixiatr uzman doktor Leyla Abdullayeva və Liv Banadev Hospitalının klinik psixoloqu Nigarxan Novruzlu idi. Can Güdəni izlədiyiniz üçün sizə təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Sağ olun.